Bəli. Var hakimi, əsas var hakimi Kəmal Umudlu, onun köməkçisi Namiq Hüseynov olacaq və Zirə komandasının start heyətində qarşılaşma başlayır. Hər iki tərəfə uğurlar arzulayırıq. Cərimə zərbəsi özü yerinə yetirdi, qapı qarşısına ötürmə, heç kimi dəymir top və meydanı tərk eləyir. Anda. Sərtan Taşkın var qarşısında, daha bir futbolçu gəldi, geri ötürməyə idi İsrafilov. Zamanında ötürmək etdi, amma Qolçvedonyonun ardınca isə Kendi Sayev hücum davam edəcək bu dəfə isə. Qolçvedonyo topu qapının üstündən vurur. Episodun təkrarına baxırıq. Edis Rafilov zamanında Donyo'ya ötürmək etdi. İlk olaraq Donyo'ya mane olan futbolçu Anjelkoviç idi. Ardınca Kendi Sayevin zərbəsi. Qapçıdan qayıdan topa isə Donyo'nun müdaxiləsi istənilən kimi deyildi. Lavalinan saç düzümləri bir-birlərinə bənziyən bu iki futbolçu arasında saçqınlıq yaşadım. Yusuf Laval hücumu davam edəcək indi. Ötürməsi və burada son anda Anjelkoviç topu uzaqlaşdırdı. Ata Cabirlə Neftçi hücumu, Ata Cabirin zərbəsi bir daha. Neftçi hücumu davam edəcək sol cinahdan Yusuf Laval. Üç futbolçu var onun hədəsində ötürməsini etdi. Qolçvedonyo! Hesab açılır bu qardaşmada. Yusuf Laval hər şeyi etdi. Qolçvedonyo buna qədər kəfəzlə qardaşmada fərqlənmişdi ikinci turda. Və bu onun Misli Premier Ligasında ikinci qoludur. Neftçi azgeçləri sevdirlər. Donyonun soyadını bir ağızdan deyirlər. Bu başlangıç təbii ki. Rəşad Sadıqovun planlarına daxil deyildi, görək indi buna cavabı nə olacaq? Gənc mütəxəssisin. Zirə futbolçularına qalır Rüstəm Əhməzadə, Rüstəm. Rüstəm özü irəliyir, ötürmə etməyə vaxtıdır amma burada. Komanda oyunu diqqət çəkir, təbii ki, bütün bu məsələlər çox danışılır Neftçi barəsində. Ata Cabir indi öz zərbə indirə bilər, Ata Cabir onun zərbəsi. Son anda Zirə futbolçuları topu uzaqlaşdırırlar, ilk cəhddə əla anlatmışdı. Bu turun mərkəzi maçı var, bu barədə bir qədər sonra qapıya doğru zərbə, indi Rüstəm Əhməzadə ardını gətirə bilər, ötürməsini etdi, Rüstəmin daha bir cəhdi, burada isə Azər Əliyev imkan vermədi Rüstəmə. Bu isə az öncəki hücumun təkrarıdır. Zirə komandası təhlükəli olmağı bacardı, Rüstəm Əhməzadə burada zərbə indirə bilərdi, bucaq daralır, ardınca isə Azər Əliyev ona imkan vermədi növbətə və zərbə indirməkdə. Oyunda hələ ki qeydə alınan Zirənin ən real sağcıqatı Ömər Bludov sürətləndi, ötürmə ona doğru, Kendi Sayev topu saxlayır Ömər üçün. Ömər indi nə edəcək? Qolçvedonyo, Mahara. Solcıqatda Keita'ya ötürmə edə bilərdi, etdi də. Keita qarşısında iki neçə futbolçu var. Keita özü zərbə indirir, amma bu zərbə o qədər də cəhdəcək. Baxırıq təkrarına, əslində Keita'nın da. Önü ilk başda boş idi, amma ardınca Mamadın Boz və Ömər Bludov özlərini çatdırdılar və belə olan halda ötürmə gəldi qapı qarşısına. Zərbə də gəlir Anjelkoviçdən, amma top qapıdan yan keçir, qapıdan aralı keçdi. Baxırıq, təkrarına əslində əla fürsətdə var idi. Boş zonada idi, demək olar Anjelkoviçdən. Yusuf Laval, Laval irəliyir, zərbə indirir, amma top qapının üstündən keçdi. İlk yarının sonuna gəldi, çatdıq 4-cü turun 2-ci qarşılaşmasında. İkinci yarı başlayır, hər iki tərəfə uğurlar arzulayırıq. Neymizə əsas verir, Hamidu Keita özü irəliyir, Mbozdan sıyrıldı Rəhim Sadıqov. Rəhim Sadıqov burada ötürmə gözləyirdi, baxırıq təkrarına Hamidu Keita əla şəkildə sürətləndi. Mamadın Mbozdan da sıyrıldı, ötürməsini etdi, ardınca isə Rəhim Sadıqov topu çata bilmirdi. Zadə vaxtında ötürmə etdi, Loris Pronio, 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 Pronio! Əla şəkildə keçmişdi Neftçi futbolçularından, hakim etiraz var, penalti nöqtəsi mi? Burada əla reyd etmişdi, indi baxacaq təkrarına. Aha, zərbə indirdikdən sonra Ata Cabir Bronyoya müdaxilə edir. Bu rakursdan, az öncə rakursdan onu anladım. Top ayaqdan çıxır, ardınca isə Ata Cabirdən müdaxilə var, penalti. Hamidu Keita zərbə gəlir, Agil Məmmədov, Agil Məmmədov nəyi qaytardı? İkinci penalti, ikinci penalti Neftçinin qapısına təyin olunur, bu dəfə isə əllə müdaxilə var idi. Xəbər gələcək, bu isə xeyr, Agil Məmmədovun
xətti bir qədər tez tərk etməsi ilə əlaqədar da ola bilər. Baxırıq zərbə anda, amma Zira futbolçular da öz mövqeyini tez tərk etmişdi. Qərar nə olacaqsa, Elçi Məsiyev də onu gözləyir. Bu da az öncəki hepsinin təkrarı. Ömər Buludov səhv etdi. Zərbəni indirdi, bu dəfə hesab bərabərləşir. Keita 1-1 dalanır. Vurulan penalti təkrarına baxırıq. Bu dəfə hər şey qaydalar çərçivəsində idi. Aqil Məmmədovun bir ayağı öndə, bir ayağı geridə. Az öncəki penalti epizodunda isə Ömər Buludovun əlinə toxunuşunu da kənara qoysa. Zira futbolçular müdaxilə etdilər. Kenan Sayev ayaq saxlayır. İkinci zərbə penaltiyə bənzəyirdimi? Qoçvey Dunyu! Top qapıdan aralı keçir. Baxacaq indi təkrarına. Kenan Sayev burada. İrəlilədi. Çantakyas. Kiçik gol var idi. Yüngül toxunuş var idi. Buna görə penalti verməyə dəyərmi? Lərdə çox çətindir. Yusufla Valitopu Emin'ə bıraxdı. Emin ötürməsi qeyri dəqiq burada artıq. Uzun ötürməz Sayevdən, Lavalya doğru, Yusuf Laval, Yusuf Laval. Ama bu fürsəti dəyərləndirə bilmədi. Neftçi komandasının futbolçu Yusuf Laval, baxdıq təkrarına. Gözəl zaman Neftçinin yanındadır, Emin Mahmudovla Neftçi hücumu. Kapitan Özür əliyir, ötürməsini etdi, Kendi Sayev, aşırmaz Ömer Sayevdən. Yaxşı alınmadı. Tahir əliyir, Ömer Buludov özünü çatdırmağa. Hüsət Damadır, Rəhimin zərbəsi burada isə Azər Əliyev ayaq qoyur. Bu barədə bir qədər sonra az öncəki epizodun təkrarına baxırıq. Keytanın ötürməsi, bəli, oyuna kadar vəziyyət var idi. İndi isə sol cunatda Neftçi hücumu. Qoçvey Donyodan öncə Adiliyev topa yüksəldi. Burada yalnız indi onu görür. Kenim. Qarşısında bir futbolçu var. Sayev özür əliyir, davam etdirir hücumu, ötürməsini etdi, qalır zərbə indirmək, Mamadın bozun zərbəsindən sonra isə top qapının üstündən keçir. Baxırıq təkrarına, Lukovic burada Sayevi qarşılayırdı. Sayev ötürmə etməyə fürsət tapdı və Mamadın boz topa yüksələrkən Sərtana zədələmişdi, amma ciddi bir şey yoxdur. Sərtan Taşkın oyuna davam edəcək. Lukovic onun önündədir, Laval. Vato'nu gördü, Vato Arvelacı kesir bir rəqimini, Vato zərb indirmək olur və bu dəfə nə ilə bağlıdır bunu bir qədər sonra biləcəyi top hələ ki neçin futbolçularındadır. Edi, Vato ilə oynadı, Vato. İndi bir qədər sonra Kenny Sayev burada az qalmışdı ki topu özündə saxlasın və Neftçi hücumunu daha da təhlükəli edə bilərdi, amma yenidən top Neftçi futbolçularında qalıb qapı qarşısına ötürmək idi İsrafilovun zərbəsindən sonra isə top zədələnib. Baxırıq təkrarına, Kenny Sayev burada. Topu özündə saxlaya bilmədi və hücumun davamında isə artıq təhlükə azalmışdı. Son toxunur, yanılmıramsa. Topu qazana bilmədi. Eydi topu Batoya qaytarır. Qoçvey Donyo, Donyonun ötürməsi, zərb indirmiyorlar. Azər Əliyev 2-1! Neftçi hesabda yenidən irəli keçir. Azər Əliyev! Vurulan qolun təkrarına baxırıq. Qoçvey Donyodan ötürmə gəldi, Zira futbolçuları bu hücumu qarşıladılar, ardınca Batu Arvelacı hücumu davam etdirdi. Donyo daha bir cəhd göstərdi Azər Əliyev, Loris Brunionu sol tərəfə yolladı, topu isə birbaşa tora göndərməyi bacardı, baxırıq təkrarına. Neftçi azarkeşləri növbətdə və coşurlar və görünür, dəyişikliklərdə də bir dəyişiklik yox. Laval'a qayıtdı, Laval qarşısında bir futbolçu var, Laval ötürməsini etdi, Donyo zərbəsi bir xeyli təhlükəli alınsa da Neftçi demək olar ki, bütün komanda ilə müdafiə olunur, ötürmə gəldi qapı qarşısına, burada Neftçi futbolçu Mamadın boz. Topu özündə saxlaya bildi, ötürməni nə vaxt edəcək, indi idi, ayaq qoya bilmədi, zərb indirə bilmədi. Arbelazədə sarı vəriqi ilə cəzalanır. Sonuncu hərəkətinə görə az öncəki hücumun təkrarını izləyir. Edi İsrafilov bir qədər yubandı. Bir qədər irəlidə olsaydı artıq 3-cü topu zirəni. Ötürmə gəldi Lukovic'dən. Qapıya doğru zərbə top qapının üstündən keçir. Bitti. Bu qarşılaşmanın sonuna gəldi. Çatdıq. Final fikri səsləndi.